Şəmkirdə baş verən yanğında bir nəfər ölüb, bir neçə nəfər müxtəlif dərəcəli yanğın xəsarətləri alıb. Hadisə Şəmkir rayonunun Ələsgərli kəndində kənd sakini 1987-ci il təvəllüdlü Əhmədov Zöhrab Rüstəmoğluna məxsus evdə baş verib. Qəfil alovlanan ev yanmağa başlayıb. Dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri çağırılıb. Yanğın söndürülsə də ev əşyaları ilə birlikdə yanaraq kül olub. Hadisə zamanı ev sahibi Əhmədov Zöhrab Rüstəmoğlu və onun övladı 9 yaşlı Əhmədov Rüstəm Zöhraboğlu ağır yanıq xəsarətləri ilə Şəmkir rayon mərkəzi xəstəxanasına aparılıb. Vəziyyətləri ağır olduğuna Gəncə şəhərinə, oradan da Bakıya aparılıb. Həmçinin hadisə zamanı ölən qadının da adı açıqlanıb. Bu 1960-cı il təvəllüdlü Əhmədova Mehi Bayraməli qızıdır. Hadisənin elektrik naqillərində baş verən qısa qapanmadan olduğu deyilir. Faktla bağlı araşdırma aparılır. Buradan təntiyə bilir. Buradan çıxır. Buradan, bax, buradan düz gedib, oradan çıxmaq əvəzinə. Buradan dönüb, buraya çıxır. Dəyəm, gözlə qoyun, çıxar buradan. Nəyə dəyəm, kişlə gedir, mən uşağa dönüb. Qorbanın ki, buradan birəyə yox təpənin başı yanacaq. Bunu almamış, sonra gəlmədi. Yerə deyirik, məhfil əlini tut belə. Ana verin. Aliyev Ümbət Murğuzoğlu, Ələsgərli kənd sakini. Saat 3-də olub, mən bu evə çatanda saat 4-də 5 dəqiqə işləmiş. Mən uşağı, bir də Rüstəm müəllimi, bir də bax bu gəlini, qonşunun maşını çağırmışıq, Fərruğun maşını. Niva ilə aparmışıq rayona. Apardıq rayona, qardaş, bizə nə təcil yardım. Bir dəfə də burada bir yenə bizim bir qonşu xəstələndi şəkərdən. Təcili yardıma zəng elədi, təcili yardım gəlmədi. O adam içəridə öldü. Bizə imkan eləmirlər. Xahiş edirəm, bizim səsimizi prezidentə çatdırın.